Bir daha salam. Artıq biz sizinlə 55-ci dərslikdəyik. Bu dərslikdə isə biz sizinlə məhz çox qızara atribut olan menyulardan söz açacağıq və menyular əslində HTML-in daha doğrusu HTML5-in yeni funksiya yönümlü prosedur əməliyyatları sırasına daxildir. Çünki bu element hələ ki HTML dilində, biçimləndirilmə dilində, bu mətn editoru olan dilində davam etdirilir. İnkişaf proses mərhələsi gedir. Yəni tam olaraq təqdim edilməsə də bu kodlamalar, lakin bu kodlamaların inkişaf prosesinə görə hələ də onların funksiyasını dəqiq yerinə yetirilməsi üçün işlər aparılır, müzakirə olunur. Lakin biz bu kodlamalardan hər halda anlayış formalarınızın genişlənməsi və fikirlərinizin cəmlənməsi üçün onları əldə etmək bacarığına qadir olmalıyıq. Bu bacarığı da əldə etmək üçün əlbəttə ki, kodlamalarını işləyəcəyik. Lakin kodlamaları var, həm də ki, onların tam olaraq funksiyanı yerinə yetirmə bacarığı yoxdur. Bunu da biz qoyaq, yəni əsrimizin gedişat mərhələsinə, yəni onun tamamlama alimlərin hesabına buraxaq bu işləri. Çünki HTML-i yaradan alimlər, daha doğrusu Tim Berners-Lee adlı professor bu inkişaf prosesini məhz davam etdirir və bunun üzərində çox gözəl çalışır. Həmçinin digər kodlama və yeni işləmləmə olan prosedurlar və operatorlar üzərində, kodekslər üzərində. Həmişə olduğu kimi bu dərsliyi də çox uzatmadan artıq mən dərsliyimə başlamaq istəyirəm. Hər halda bu kodlamalardan sizlərə açıq-açıqcasına bəyan eləmək fikrindəyim. Bir də həmişə olduğu kimi website deyə qovluğumuza daxil oluruq. Və burada bir sıra faylım var. Həmişə olduğu kimi yalnız birinci səhifəyə HTML tipli sənədim üzərində saldığımı qeyd edirəm. Və açılan siyahıdan edit deyə seçirəm. Bir önceki dersimizde burada nişan ve nizamlamalar hakkında gitmiştik burada dersliğimizi keçmişdik ve ona ait kodlamalar yazmıştık. Lakin bugün bunlar bize elbette ki lazım değil. Hem etraf çok karmakarışıktı kodlardan, sayfanın çok yerinde. Ona göre sildim onları ve artık yeni kodlamamızı yazmalıyız. Bu kodlamamızın ise adı menüdür. Yani anlayış forması menü anlamına gelir. Menü varsa mütlak adı da vardır. Menü neyin? Menünün adı neye beraberdir? Toolbar. Toolbar alet zolağı demektir. Mesela sade bir konstruktör sizlere beyan edeyim. Kompüterinizde eğer sizde de Windows 7 veya Windows XP veya Windows 8 vesaire diğer emeliyat sistemleri varsa sade bir atribut. Gördüğünüz bu yer, mesela start düğmesi ve bunun alt satırında olan bu uzun göy zolaq aslında menü zolağı başa düşülür ve menü zolağı olarak bilinir. Menü zolağı yani açılış prosesi ve anlayışı bu demektir. Veya notlarımızın sol küncüne girer. Mesela burada sürüngece dönüşen bir çubuk meydana gelir. Çok sözümüz olduğunda ve onu sürüklediğimizde, mesela size göstereyim bunu indi sadece olarak yazın. Mesela yazaq bir neçə dəfə sözləməni və alt sətrə düşmə bacarığına malik olaq və gördüyünüz kimi qırağda sürüngəcimiz meydana gəldi artıq. Yəni bu sürüngəc əslində toolbar adlanır bir növ və sürüngəc bilinir bu cür formada təqdim olunur. Və kodlamalarımızı seçək yenidən menu toolbar kodlamasını alt sətrə açıq və artıq menyumuzun əsas olan özünü bağlayaq. Təsdiq üçün əlbəttə ki bu. Və menyumuz içərisində bir LI təqdim edək. LI da bilirdi ki, list item, yəni siyahının əşyası deyə bilinirdi. Və siyahının əşyasını isə biz burada təqdim edəcəyik. Burada biz təqdim edəcəyik artıq menu name yenidən. Adını edəcəyik ki, file. Və menyunun altında artıq input'ya yaradacağıq. Input'ya giriş ərazisi deyə bilinirdi. Input deyəcəyik, type deyəcəyik, tipini button deyəcəyik. Button nə anlama gəlirdi? Düymə deyə bilinirdi, yəni bu anlam. Giriş sahəmizin tipini düymə dedik. Adını isə dedik ki, button və artıq value-sunu bildirməzdən öncə
biz bu düymənin value'sunu bildirməyəcəyik. Sadəcə olaraq burada yeni bir prosedur işləminə söz açacağıq. Hansı ki bu prosedur əslində JavaScript'in funksiya yönümlü işlemleme formulasından götürülüb. Burada məsələn deyəcəyik ki file new və buttonumuzu təsdiq üçün bağlayacağıq. Düyməmizi yəni. Burada yazacağıq ki new və bu kodlamamızın alt sətrinə yenidən düşək və burada təsdiq edək yenidən input giriş sahə ərazisi tip button name button unclick üzərinə sıxıla bilinəcək yəni mənim anlamı belə bu file open deyəcək bu səfər. Burada mən işarə eləmələrini unutmuşdum və onları qeyd etdim yadımdan çıxmadan öncə və buttonumuzu təsdiq edək yəni düyməmizi yenidən düşək və yenə də input giriş sahə ərazisi edək adını da yenə button deyək unclick üzərinə sıxıla bilinəcək deməkdir. Bu JavaScript prosedurası əlbəttə ki. File artıq save deyək. Yəni yaddaşa ver əmri. Və burada save deyək. Açar tipikli olan sözü. Və buttonumuzu təsdiqləyək. Və eyni zamanda menyumuzu bağlayaq. Menyumuzu bağlayaq. Eyni zamanda LI-mızı bağlayaq. Çünki LI-ə müraciət etmişdik və alt sətirdə yenidən menu deyək. Name deyək. Adına artıq edit deyək, yəni redaktə eləmək və yenidən inputsiya kodlarına müraciət edirik artıq. Təkrarən. Sözsüz ki, burada bir fərq prosedura və ya anlamı olacaqdır. Dəyişiklik nümunəsi kimi. Deyimin də yenə button deyək, düymə. Unclick bərabərdir. File edit dəyərinə. Öncə buttonumuzu bağlayaq. Və burada artıq edit deyək. Input deyək. Üzr istəyirəm. Burada edit deyil. Bəli, düzdür. Type. Yenidən. Button. Name. Button. Unclick bərabərdir. Dəyər qiyməti file cut cut deyil. Məsələn düzdür. Mən səhv etmişdim burada üstə. Copy cut deyəcəyik və copy deyəcəyik. Nüxsəsini götür əmri kimi bilinən söz ardıcılığı. Yəni, burada copy deyəcəyik. Və yenə də inputsiyaya müraciət edib. Type. Yenidən button. Məna bütövlüyü adı. Yenidən təkrarən button. Bunu kopya edə bilərik, lakin hər halda mən bunu fikrinizin formalaşması üçün tam olaraq bircə-bircə yazıram gördüyünüz kimi. Bərabərdir. File artıq paste yerləşdirmək, anlam prosedurası, kodlaması və burada buttonumuzu bağlayaq, yenə də təsdiq üçün və paste deyək.
Və düşək alt sətrə, əlbəttə ki, menyunun tam olaraq özünü bağlayaq. Yeni deyək və align özünü bağlayaq. Və gördüyünüz kimi burada kodlamamızı artıq işlədik. Menyumuzun adlarını deyil, burada label'larını dəyişməliyik əslində. Və qaydaq label edək bunları. Label. Menyunun nişan adı bərabərdir fayl adına. Menyunun nişan adı bərabərdir redaktor adına. Və bunları bircə-bircə açıqlayaq. Menyu yaratdıq. Menyunun adını dedik. Menyunun adına alətlər zolağı dedik. Bir dənə siyahı əşyası təyin elədik. Və bu siyahı əşyası içərisində yeni bir menyu dedik. Və menyunun nişanını fayl deyə söz atributuna xassəyə aidiyyatlı etdik. Giriş sahəsi yaratdıq. Onun tipini düymə dedik. Adını düymə dedik. Və üzərinə sıxılarsa yeni adlı funksiya adlı fayl yeni adlı funksiya JavaScript yönləndirilməsi kimi bilinən bu funksiyaya müraciət etdik. Və eyni zamanda düymənin adını bildirdik və düyməni təsdiq üçün bağladı və ikisi də altda eyni ilə bir başqa, bu biri də əgər o file new-dursa, faylı yenisini əldə elə yarat deməkdirsə, bu biri isə file open, yəni faylın müraciət edir, onu aç. Bu ən aşağıdası isə, üçüncü isə file save, yəni həmən faylı yaddaşa ver əmri kimi başa düşülür və eyni zamanda menyunu da təsdiq üçün bağlamış gördüyünüz kimi. Eyni zamanda LI da təsdiq üçün. Çünki LI-nin tərkibindədir məhz menyu və menyu da LI-dən öncə bağlanır. Yenə də menyunun nişan adı edit redakt etməyə, giriş ərazi sahəsi tipi düymə, adı düymə, üzərinə sıxılarsa bu funksiyanı yerinə yetirəcək. File kəsmək, hər hansı faylı bir kəsmək üzərində, eyni ilə nüsxəsini götürmək, kopya etmək və yerləşdirmək əmri. Paste. Üçüncü isə, düymə isə paste əmrini yerinə yetirir və kopyalanan, kəsilən, nüsxəsi əldə edilən faylı yerləşdirməyə bərabərdir. Cut copy və paste. Və bu kodlamalarımızı işlədikdən sonra file save deyəcəyik və qayıdaq hiper sənədimizi qovluğumuzda çalışdıraq. Görək bizdən nə alındı. Gördüyünüz kimi burada məhz tiplərinin value-larını bildirməmişik deyə value-nu qaydaq düzəldək yenə də new open bunu kopya edək save deyək. İşləm edək. Qayda gedək sətrimizə. 3 nöqtə deyək, 2 nöqtə deyək və s. baxır. Bu cür funksiya yönləndirməsi etdik. Əlbəttə ki, value-sunu təsdiq eləməliydik. Burada yaddan çıxardığımız bir atribut qalmışdı. Və file save deyə bilərik artıq. Qayda hiper sənədimizi yeniləyək. Gördüyünüz kimi artıq işləmləmə proseduramızın yaratdığımız düymələr meydana gəldi. Və bu düymələrin hər birinin hiper sənədimizdə gördüyünüz kimi öz yer alması var. Lakin bunların funksiyasına gəldikdə isə heç bir əmr yerinə yetirilmir və sadəcə olaraq üzərinə kliklənir, yəni sıxılır. Yenə əmr proseduras kimi heç biri yəni yeni fayl yaratmır, ya faylı açmır, ya faylı yaddaşa vermir, ya faylı kəsmir, ya faylın nüsxəsini əldə etmir, ya da faylı ümumilikdə kəsilən və ya nüsxəsi əldə edilən faylı yerləşdirmir. Bütün bu xassələrə aidiyyatlı olması üçün məhz HTML-in bu proses mərhələsi əvvəldə də qeyd etdiyim kimi davam etdirilir və inkişaf mərhələsi davam etdirildiyinə görə bu funksiyanı da gələcəkdə biz istifadə edəcəyik bu funksiyadan da və sözsüz ki, bunu əldə edəcəyik bir sözlə. Bu dərsliyimiz də bu qədər. Menyuların da açılış formasını gələcəyin işinə buraxaq hər halda. Yəni bir sonrakı dərslikdə yenidən görüşmək ümidi ilə sağ olun.